Salam səhifəmizin dəyərli izləyiciləri. Yenidən bir torpaq sahəmiz, 10 sot torpaq sahəmiz satışa çıxdı. Qəbələ rayon Həmzəlli kənd. Magistral trasdan 50 metrə içəridə torpaq sahəmiz satışa çıxdı evlə birlikdə. Torpaq 10 sot torpaq sahəsini alan şəxslərə ev və evin gördüyünüz kimi həyətində yarım tikili naves hədiyyə olunur. Həyətyanı sahədə hər bir ağac var, hər bir gül, çiçək, hər bir şərait yaradılıb ev sakini tərəfindən. Sadəcə olaraq torpağımız satışa çıxıb, həyətyanı sahədə 10 sot torpaqdır. Həmin bu torpağın daxilində ev və gördüyünüz bu yarım tikili naves hədiyyə olaraq torpağı kim alsa ona verilir. Torpağın bütün sənədləri var, tam kupçadır. İstəyən səhifəmizdəki nömrə ilə əlaqə saxlaya bilər.